Salam elmlər, hər vaxtınız xeyir olsun. Hal-hazırda sizinlə sınaq 13-ün izahına nəzər salırıq. Uyğunluğun müəyyən edilməsi istənilir. Tədrisin forma, metod vasitələrinin sərbəst seçilməsi, tədris metodik vasitələrinin təmin olunması. Bütün bunların hər biri müəllimin hüququdur. Kimsə bunu müəllimin əlindən ala bilməz, məhrum edə bilməz. Və burada məcburiyyət yoxdur. Öz könüllülük prinsipi əsasında seçir. Bu da öz əksini tapmış olacaq təhsil verənin hüququ. Öz məktəb yoldaşları ilə əməkdaşlıq etmək. Məktəb yoldaşına əməkdaşlıq edən kimdir? Şagird. Şagird kimdir? Təhsil alan. Deməli, bu onun mütləqidir, vəzifəsidir. Dövlət siyasətinin həyata keçirilməsində iştirak etmək. Siyasətin həyata keçirilməsində iştirak edən kimdir? Müəllim. Və müəllimin mütləqidir, məcburiyyət var burada. Bu da olacaq təhsil verənin vəzifəsi. İki nömrəli sualda sizə qeyd etmişdim ki, burada əslində anı oxuyan kimi hamı anı yazıb. Amma bütün variantları oxuyanlar nəzər yetirib ki, A, C-də də yanlışlıq var. Burada əslində ümumi təhsilin məzmunu vermək istəməmişəm, elə ümumi təlim nəticəsi verəcəkdim, səhv düşüb. Amma hal-hazır ki, testə görə götürsək, iki dənə səhv var. Ümumi təhsilin məzmunu deyil, bu ümumi təlim nəticəsidir. C variantında səhv isə budur ki, alt standart hər fənnin şagirdə formalaşdıra biləcəyi bacarıqlar üzrə yazıb ki, müəyyənləşdirilir. Bu alt standart deyil, bu əsas standartdır ki, C variantı olaraq öz əksini tapmış olur, yanlış variant. Niyə orada alt yox, əsas standartdır. 3 nömrəli sual. 3 nömrəli sualda əslində bir növ açıq sual kimidir. Oxumusuz və variant axtarmısınız. Variant artıq biz bunu bilməliydik ki, fərdin, dövlətin, cəmiyyətin dövrə uyğun sosial sifarişinin maraqlarının nəzərə alınması. Buradan artıq biləcəkdik ki, bütün bunlar tələbləri, maraqları, ehtiyacları nədə nəzərə alınır? Bizim dərsliklərimizdə, dərslik nədir? Məzmun. Şagirdə praktik biliklərlə yanaşı, şagirdin formalaşmasına yönəlmiş biliklər, səriştələr öz əksini tapmış olur. Bu xüsusiyyətin hər biri məzmunda öz əksini tapırdı. 4 nömrəli sual. Dərs zamanı şagirdlər müəllimə sual verməkdən çəkinirlər. Eyni zamanda suala səhv cavab verməkdən qorxduqları üçün sual cavabda fəal iştirak etmirlər. Müəllim şagirdə pedagoji prosesin hansı tələbini reallaşdırmayıb. Artıq burada biz diqqət edirik ki, müəllim şagirdə sual deyir ki, şagirdlər suala səhv cavab verməkdən çəkinir. Niyə? Görünür ki, müəllim artıq onları mühakimə edib suala səhv cavab verən zaman. Şagirdin rahat, həm fiziki cəhətdən, həm psixoloji cəhətdən sağlam mühit formalaşdırılmalıydı. Bu mühiti müəllim formalaşdırmayıb və bu səbəbdən də şagirdlər qorxduqları üçün həmin prosesdə iştirak etmirlər. 5 nömrəli müəllim peşə vəzifəsindən kənar və səlahiyyətlərindən kənar məsələlərə müdaxilə etməməlidir. Özünün maraqları şəxsi mənafiyi vəzifə funksiyasının icrası zamanı təsir etməyə yol verməməlidir. Əgər müəllim şəxsi mənafiyini qatırsa, kənar məsələlərə müdaxilə edirsə səlahiyyətindən kənar, orada biz bilirdik ki, gəlib öz əksini tapmış olacaq qərəzsizlik prinsipi.